إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Demeli kardeşim, insanın ettiği günahlarına kefare bu dünyadan başlayır. Bu dünyadan başlayır. İnsanın günahlarına, günahlarının kefaresi, günahlarının silinmesi, günahlarının bağışlanılması bu dünyadan başlayır. Onun tövbesiyle, onun ettiği salih emelleriyle, onun başına gelen musibetlerle, musibetlərə səbr edir, Allah Taala onun günahlarını bağışlayır. Aydındır? Və həmçinin də ki bu dünyadan köçdükdən sonra ahirətdə, yəni qəbirdə, qəbirdə də onun günahları bağışlanır. Qəbirdə onun etdiyi günahlar miqdarında ona əzab olunur. Aydındır? O etdiyi miqdarında əzab olunur və yaxud da ki etdiyi günahlar qədər, nə qədər günahlar varsa ola bilsin, böyük günahlardır. Yəni Allah Taala onları bağışlamayıb və o kimsəyə o günahların miqdarında əzab olunur. Əgər günahları yulub qurtarmazsa qəbir, bərzəx aləmində günahları təmizlənib qurtarmazsa bu zaman onun günahlarını yuyan artıq başqa şeylər də var. Bunlardan da nədir? Yəni insanın Allah qorusun, yəni cəhənnəmə atılması və cəhənnəm də onun geri qalan günahlarını yuyur. Əgər qalıbsa, yenə Allah onu bağışlamayıb və onun cəhənnəmə qədər günahları qalıbsa və cəhənnəmə atılıb onun günahları yulur və o günahları yulduqdan sonra, yəni mömin kimsə, müsəlman kimsə, tövhid əhli olan kimsə, yəni cəhənnəmdən, günahlarından təmizləndikdən sonra çıxacaq. Bunlar hamısı, yəni günahları yəni mərhələ-mərhələ təmizləyən belə deyək ki, yollardır. Yəni hər biri insanın günahlarını təmizləyir, insanın günahlarının bağışlanmasına, onun yəni kəffarəsinə səbəbdir. Bəli.